Aktyor Fərda Verdiyev açıqlaması ilə diqqət çəkib. Olay yazır ki, o, Zaur Kemal'ın digər proqramlara qonaq qismində çıxmağa çəkindiyini bildirib. Bu barədə Fərda, Zaur Kemal'ın aparıcılıq etdiyi həmin Zaur verilişində deyib. Sənin verilişlərə getməyə kompleksin var. Bunu açıq-açıq etiraf et. Mən özüm hiss edirəm ki, çəkinirsən. Çünki burada o qədər adamlara o qədər pislik etmisən ki, sənin verilişdə özündən xəbərin yoxdur. Bura gələn istənilən adam elə istəyir ki, ona xoş söz deyəsən.